Rusiya ordusunun Ukraynadakı itkilərinin sayı 140.460 nəfərə çatıb. Məlumatı Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı yayıb. Məlumata görə son sutkada Rusiyanın 690 hərbiçisi məhv edilib. Qeyd olunub ki, bundan başqa Rusiya Silahlı Qüvvələrinin digər döyüş itkiləri 3.296 tank, 6.517 zirehli maşın, 2012 operativ taktiki PUA, 466 reaktiv yaylım ateşi sistemi, 2306 artilleriya sistemi, 239 hava hücumundan müdafiə sistemi, 298 təyyarə, 287 helikopter, 5167 avtomobil və tanker, 219 xüsusi texnikadan ibarətdir.